Deməli, səyyar asan xidmət bu dəfə hardadır? Şirvanda olacaq. Şirvan şəhəri Səməd Durğun küçəsi. Orada faktor evinin qarşısında xidməti başlayır. Düz 30 gün müddətinə, gələn ayın 27-sinə qədər təxminən 27-ci daxil olmaqla səyyar asan xidmət Şirvanda fəaliyyət göstərəcək. Asan xidmətli nə isə bir işiniz olarsa buyura bilərsiniz. Bu gündən gözləntilər.